Rezinlə qarçıqa suvarıram, noxud əkmişəm. Təsərrüfatımla uşaqlarımı saxlayım. Öləşdirirəm ha. Benzini qaldırıb 90 qəpə. Prezidentdən xahiş edirəm ki, sizdən gələn artıq xahiş edirəm ki, bu benzinin yoluna qoyasınız. Benzin bizi çatdırmır. Günə 150 litr mən benzin işlədirəm 6 motora. Mən hardan verim gündə 250 manat benzinə? Əkdiyimiz də göz qabağındadır. Əkdiyimiz də Allah rəhmə çürür ki, yəni bu illəri qiymət olacaq, olmayacaq. Qiymət olmayan da bütün əlbəttə ki, 7 min, 10 minlərdən banklara borcumuz var. Banklar tökülüb mənim qapıma. Azərkirlikdən götürmüşəm 5 min dollar, manat dollar, manatla mənim adıma vurub 11 min dollar. 20 neçə min manat. Evimizi sadaq taraq özümüzü, ya canımızı taraq. Az qala özümüzü asaq, özümüzü bədbaq eləyək. Nədir, bu hansı əsasdır bu? Hansı ölkədəşirik biz? Azərbaycan ölkəsində. Azərbaycan ölkəsində bütün bayilər bütün bizlərə zülüm eləyir. Həqi də zülüm eləyir. Mənim uşaqlarım bir dəqiqə evdə tapılmır. Nədir, nədir, banki ödəyək. İndi ödəməyəndən sonra evimə həbs qoyur. Maşınıma həbs qoyub. Hansı əsasdan yaşayək? Benzin də qalxıb 90 qəpiyə, bir manat az qalıb. Gündə 60 litr, bu da hal-hazırda yağmalardan suvarırıq. Yağmalardan suvarırıq. Su bundan. Buna benzin çatdırmaq olarmı? Yəni əkinçiliyi verib prezident, Allah canı sağ eləsin. Bu o da bizlərə hektar yer verib, saha verib, əkin dolanın bala. Biz də əkinli dolanmağa benzin elə yüksəyə qaldırıblar. Onu əkib becərməyə ehtiyac yoxdur. Sahanı qoyub qaçmaq istəyirik. Yəni burada nədir sahanı becərə bilərik biz? Eləcə elə gəlləm elə gündə fəhləyə, oradan pul tapıram, buradan borc alıram, bundan alıram, fəhləş dedirik. Bir dəqiqə, yəni düzünə danışam bir dəqiqə. Ölkədə Allah canı sağ olsun, yenə prezident, yenə mən təşəkkürümü bildirirəm. Yəni qaldı ki, benzinin qiymətini salın, sizinə xahiş edirəm. Artıq dərəcələrdə. Banklar da burdan hərə bir dənə özündən bank açıb, 100 minlə pul qoyub, sələm qoyub bizim boyumuza. Biz burada sələm ödəyək, 1 min faiz ödəyək. Əkdiyimiz də bankı ödəmir. Çox sağ ol. Allah canı sağ olsun.